Salam dəyərli izləyicilər. Bugünkü maşınımız 2017-nin tam ideal, yaxşı vəziyyətdə Cruze-udur. Maşınımız 1.4 motordur. Maşınımızın 150 min orijinal özünün probeki mövcuddur. Gördüyünüz kimi maşınımızın diskləri, təkərləri tam ideal və yaxşı vəziyyətdədir. Ondan əlavə maşın 4 qapısının 4-ündə də knopkalar mövcuddur gördüyünüz kimi. Maşınımızın arxa kamerası işlək vəziyyətdədir. Arxa kamera və park radarı hər ikisi də işlək vəziyyətdə də var. Gördüyünüz kimi maşınımızın mühərriki açılmayıbdır. Mühərriki açılmamış vəziyyətdədir. Yağı dəyişilib. Ondan əlavə maşınımızın salonuna baxdıqda isə maşınımızın içi salonu gördüyünüz kimi parçadır və ideal vəziyyətdədir. Maşının uzaqdan xodlanması, start stopu, monitoru, kondisioneri, altdan isitməsi, avtopilotu, hər bir şey mövcuddur və hamısı işlək vəziyyətdədir. Maşınımız təzə satıldığından qiymətdə təbii ki endirimlərimiz mümkündür. Maşının hal-hazırki qiyməti 15.800-dür. 15.800-dür, amma təbii ki real alıcılara endirim mövcuddur. Maşınla bağlı daha ətraflı məlumat üçün 051 454 24 14 nömrəsi ilə əlaqə saxlayarsınız. Yenə qeyd edirəm, 051 454 24 14.